Aparıcı Elgiz Əkbər verilişində iştirak edən şəxsi məhkəməyə verəcək. Məlumata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Bu balıdə Elgiz Əkbər öz proqramında danışıb, buna səbəb isə Elgizin həmin adamı tatara bənzətməsi olub. Verilişə evlənmək üçün oğlan gəlib. Onun da gözləri qımışam ki, tatarlar oxşuyursan. Onlar haqqda kitablar yazılıb, tarixdə ad qoyublar bəyənmək kimi oxşatmışam ki sən tarixi bilmirsən, onların kim olduğundan məlumatlı deyilsən, şuursuz, tərbiyəsiz, savadın yoxdur, cahil adamsan. Məni müzakirə edirsən ki, güyə mən oğlanı verlişdə aşağılamışam. Bizim hamımızın kökü eyni yerdən gəlir. Onu məhkəməyə verəcəm. Artıq vəkilim bu işlə məşğuldur. Onun başına oyun gətirəcəm. Belələrini mütləq ifşa etmək lazımdır.